14-cü günün duası. Allahım, məni bu ayda xəta və büdrəmələrimə görə cəzalandırma. Məni bu ayda səhv və günaha düşməkdən uzaq et. Məni bəla və müsibətlərə hədəf etmə. İzzətinə xatir, ey müsəlmanların izzəti. Bismillahirrahmanirrahim və bihi nəstəin. Rabbi şrahli sadri və yessirli əmri və hlul uqdətən min lisani yefqahu qavli. Allahümmə la tuaxizni fihi bil asarat və aqilni fihi minəl xətaya vəl həfəvat və la tec'alni fihi gharazan lil belaya vəl afat bi'izzetike ya izzel muslimin. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm, bizi izləyən tamaşaçılara. Allahımıza sonsuz həmdlər, sənalar olsun ki, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayında bir daha bizə bu ayda oruc olmağı, namaz qılmağı, Quran-ı Kərimdən ayələr, surələr oxumağı və əlimizi onun dərgahına açaraq günahlarımızın bağışlanması üçün bizə ömürdən möhlət, fürsət vermiş. Rəbbimizə sonsuz təşəkkürlər olsun. Əziz tamaşaçılar, bildiyimiz kimi biz sizinlə mübarək Ramazan ayının gündəlik dualarının şərhi və izahı haqqında danışırıq. Bugün sizinlə mübarək Ramazan ayının 14-cü gününün duasının şərhi haqqında danışacaq. İlk öncə günün duasının qısaca mənasına nəzər yetirək və şərhinə, izahına keçid alaq. Allahümmə la tuaxizni fihi bil asarat. İlahi, ey mənim Allahım, bugün mənim azğınlıqlarıma görə, səhvlərimə görə, xəta nöqsanlarıma görə məzəmmət eləmə. Və afini fihi minəl xataya vəl həfəvat. Ey mənim Allahım, bugün etdiyim xəta və nöqsanlarıma göz yum və günahlarımı bağışlayaraq eyb və nöqsanlarımın üstə pərdə çək. Və la tec'alni fihi gharazan lil belaya vəl afat bi'izzetikə ya izzəl müminin. Ey müsəlmanların izzəti, sənin izzətinə and verirəm. And verirəm öz izzətinə ki, bugün məni öz qüdrətinlə etdiyim xəta və nöqsanlara görə cəzalandırma və məni bəlalara hədəf nişan tutma. Bəli, əziz tamaşaçılarımız, biz günümüzün duasında uca Rəbbimizdən Allahım, bugün məni etdiyim səhvlərə görə, azğınlıqlara görə məzəmmət etmə. Əgər insan uca Rəbbinə qarşı sidqi qəlbdən tövbə etmiş olarsa, Allah onu inanın bağışlayar. Bizim sonsuz mərhəmətli Allahımız var. Rəhman və rəhim olan Allahımız var. Belə bir deyim var. Kimin duası, kimin amini. Biz qəbul olunmuş duamız kimin ağzındadır? Bilmədiyimiz üçün çalışağın insanlarla qarşılaşarkən, xüsusilə toplum halında, ictimai bir yerlərdə məni dua edin deyə, dua edərkən məni unutmayın deyə siz onlardan isteyin. Tarixdə yazırlar, bir nəfər yol kəsən, bir dəfə həyatında belə bir hadisə ilə qarşılaşıb. Demək, insanların malını qarət edərmiş və insanların haqsız yerə mallarını əlindən alaraq, mənimsəyərək onlara maddi, mənəvi, bəzən də fiziki olaraq xəsarət yetirərmiş. Və bu əldə etdiyi, oğurladığı, qarət etdiyi malları bir özü ilə yük şəklində götürərək bir gəmi ilə
ölkəni tərk etmək istədikdə, uzaq bir yerə getmək istədikdə, dəryada fırtına ilə qarşılaşan gəmi və sakinlərin hər biri fırtına nəticəsində ölmə məhkum olmuş və bütün əldə etdiklərini əlindən verən bu quldur bir taxta parçasına savunaraq, özünü onun üzərinə ataraq bir sahilin kənarına çıxır və orada bir nəfərlə qarşılaşır və bir yol gedərək yol əsnasında məlum olur ki, qarşılaşdığı insan rahibdir. Allahın dininə ibadət eləyən bir insandır. Söhbət əsnasında bundan xəbər alanda kimsən, nəçisən? Bu deyir, mən çox günahkar birisi. İnsan çətinə düşəndə həmişə xilaskar axtarışına çıxır. Düşdüyü durumda Allaha yalvarmağa başlayır. Elə ki, oradan kənarlaşdılar, işləri qaydasında, keyfləri kök olanda Allah yaddan çıxır. Deyir, mən çox günahkar bir insanam. Deyir, sən tövbə etsən Allah bağışlayar. Deyir, mən o qədər günahlar etmişəm, o qədər insanların haqqına girmişəm. Mən Allahın məni bağışlamasından məyusam. Söhbət əsnasında hava isti olduğundan, qızmar olduğundan bu rahib bir dua edir. Deyir, kaş başımızın üstündə bir bulud olaydı. Bizə sayə, kölgə salaydı, biz də onun kölgəsində hərəkət edərdik. Bu dua eləyir, Allahım bir bulud göndər. Bu yeni tövbəkar, günahlarını deməkdən belə həya edən, bu oğurluq eləyən, insanların malını talan eləyən ki, tövbə eləyib dinə qayıdıb, bu isə amin deyir. Və biraz keçir, söhbət əsnasında görürlər başlarının üzərində bulud. Rahib deyir, gördün, mən dua elədim, Allah buludu yetirdi. Bu tövbəkar və bağışlanmasından məyus olan insan deyir, təbii ki, Allah elə sənin duanı eşitməli idi. Mən sadəcə sənin duana amin dedim və sənin duan elə eşidilməli idi. Söhbət edirlər, gəlirlər iki yol ayrıcına. Bu günahdan tövbə edən yeni müsəlman bir istiqamətə, bu rahib isə digər bir istiqamətə yol aldıqda, rahib baxır ki, bulud bu tövbəkarın başı üzərində gedir və deyir, qədəm saxla, ayaq saxla, sən kimsən? Deyir, axı, mən dedim, bir günahkaram. Günahkar, tövbəsinin qəbul olmasından məyus olan bir insanam. Rahib deyir, yox, sən Allah yanında məqam sahibisən. Allah sənin günahları bağışlayıb və sən bağışlanmış qullarındansan. Deyir, nədən bu qənaətə gəldin? Deyir, mən dua elədim, sən amin dedin. Əgər mənim duam qəbul olsaydı, bulud mənim başımın üzəri ilə gələrdi. Amma sənin amin deməyin qəbul olub ki, bulud sənin başının üzərindən keçir. Ona görə, əziz tamaşaçılar, burada günün duasında qeyd olunduğu kimi, İlahi, bugün məni etdiyim səhvlərə görə məzəmmət etmə və məni bugün xəta və günahlarıma görə cəzalandırma, etdiyim xəta və nöqsanlara göz yum deyə. O səbəbdən bizlər etiraf edirik, əli boş, üzü qara günahkar bəndələrik. Bizim günahımız nə qədər böyük olmuş olsa, nə qədər çox olmuş olsa belə, hətta dəryalardakı, çaylardakı suyun damcıları qədər, qum səhrasındakı qum dənəcikləri qədəri olmuş olsa belə, Allahımızın rəhməti bizim günahımızdan da genişdir. Ona görə Allahın bizi bağışlamasından məyus olmayağın və Ramazan ayda rəhmət, bərəkət, məğfirət ayıdır deyə bağışlanmaq ayıdır. Allahım, bu ayda bizi bağışlanan qullarından, tövbəsi qəbul olan qullarından qərar ver. Amin. Ya Rəbbəl Aləmin.